Real televiziyasının Rusya bürosu efirdədir. Rusya Federasiyasının Ukraynada başlattığı hərbi əməliyyatlar artıq 12 gündür ki davam edir və Rusiyanın başlattığı hərbi əməliyyatlarla bağlı Moskvadan son məlumatları diqqətinizə çatdırmaq istərdim. Belə ki, dünən Rusiya Federasiyasının prezidenti Vladimir Putin, Fransa prezidenti Emmanuel Macron və Türkiyə prezidenti Recep Tayyip Erdoğanla telefon danışığı apardı və əlbəttə ki, Rusiya-Ukrayna məsələləri müzakirə edildi. Rusiya Federasiyasının prezidenti Vladimir Putin Fransa prezidenti Emmanuel Macron'a qeyd etdi ki, Ukrayna tərəfi Rusiya ilə danışıqlar aparmaq, davam etdirmək üçün Rusiyanın məlum olan bütün tələblərini yerinə yetirməlidir. Türkiyə prezidenti Recep Tayyip Erdoğanla isə telefon danışığında Rusiya prezidenti Vladimir Putin qeyd etdi ki, Ukraynada aparılan hərbi əməliyyatlar planlı və qrafika uyğun şəkildə davam etdirilir. Və nəzərinizi çatdırmaq istərdim ki, Fransa prezidenti Emmanuel Macron'un xahişi ilə Ukraynada artıq sükut rejimi elan olunub ki, Ukraynanın 4 şəhərindən Kiyev, Mariupol, Xarkov və Sum şəhərlərindən dinc əhalinin çıxarılması üçün humanitar dəhlizlər yaradılsın. Və nəzərinizi çatdırmaq istərdim ki, bundan qabaq yaradılan humanitar dəhlizlərdən istifadə olunmadı və Mariupoldan dinc sakinlər çıxarılmadı. Bu arada Rusiyanın başlattığı hərbi əməliyyatlar fonunda Rusiyaya qarşı sanksiyalar davam etməkdədir və qeyd edim ki, Rusiya bazarını artıq bir sıra məşhur brendlər tərk edirlər. Bundan əlavə Yeni Zelandiyadan da açıqlama gəldi və qeyd olundu ki, Vladimir Putin, Mishustin, Lavrov və Şaygu da olmaqla Yeni Zelandiya Rusiyanın 100-dən çox dövlət və biznes nümayəndələrinə sanksiyalar tətbiq edib. Bu arada isə Rusiyaya tətbiq olunan sanksiyalar fonunda isə dünya bazarında neftin və qazın qiymətində artım müşahidə olunur. Belə ki, bir baril neft 130 dollar qiymətinə satılır. Avropa bazarında isə 1000 kub metr qaz artıq 3500 dollardan yuxarı satılmaqdadır. Son məlumatları diqqətinizə çatdırıram və qeyd edim ki, səhər saatlarında Rusiyanın Müdafiə Nazirliyi açıqlama yaydı və qeyd olundu ki, artıq bir sıra regionlar artıq Rusiya hərbçilərinin nəzarətinə keçib və Rusiya Müdafiə Nazirliyindən qeyd olundu ki, hərbi əməliyyatlar başlayandan bu günə qədər Ukrayna ərazisində 2396 hərbi obyekt məhv edilərək sıradan çıxarılıb. Sonuncu məlumatda diqqətinizə çatdırım. Həm Rusiya tərəfinin, həm Ukrayna tərəfində verdiyi məlumata görə bugün Belarus Respublikasında, Belarus-Polşa sərhəddində Rusiya ilə Ukrayna danışıqlarının 3-cü raundu baş tutmalıdır və verilən məlumata əsasən görüş Bakı vaxtı ilə 16:00 radələrinə nəzərdə tutulub. Və görüş barədə hansı nəticələrin əldə olunması barədə isə Real televiziyasında xəbərlərin növbəti buraxılışlarında sizə daha ətraflı məlumat verəcəyik. Bu səbəbdən Real izləməkdə davam edin.